Zavodun arxasına buradayıq. Spinninglərimizi atmışıq gördüyünüz kimi. Cənub küləyidir, az metrlə, yəni 4-5 metr küləyi var cənubda. Deməli Mars qoyumuz da var, yəni dəniz qurdu və çörək atmışıq, amma hələ ki cənub qərb küləyidir, yəni biraz maillidir. Hələ ki yoxdur. Yiyinti var, ot da var, amma balıq işləmir. Yəni adam çoxdur. Gördüyünüz kimi o tərəfdə adamlar da var. Məndən bu tərəfdə də var. Amma balıq hələ ki işləmir. Hava da istidir, çox da soyuq deyil. Hə, gəlmişik, gözləyirik ki, balıq nə zaman işləyəcək. Əgər nəsə olsa, çəkəcəyik, yerləşdirəcəm, baxarsınız. Kanalımıza abunə olmağı unutmayın, dəstək olmağı unutmayın. Bu boyda uşaq nətər vurdu yani? Vururdu ha. Hə, gedə görə İlqar nə inir? İlqar, nə iş görürsən İlqar? Gözüm indi o cəldir. Necə alırsan bu, bax? Qırıldı da, itlərin cəldir. Yem, o da qalam netirim. İlqar atanda qırıldı. Havalıq qırıldı, getdi. İndi təzədən cəldir. Qırıldı. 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 Qırı
Bax, vəziyyət belədir. Bax, külək çox sakitdir, elə çox güclü külək yoxdur. Hə. Gözləyirik də, gözləyirik görək. Nə olacaq, nə olmayacaq. Səhər-səhər bir nəfər lap tezdəndən, sub tezdəndən elə bil ki, hava işıqlanmamış. İki dənə balıq tutub. Biri vovla idi, biri də kütüm bala idi, balaca idi. Bu da ilqarın pavuduqları. Baxın, görün nə qəşək şeyləri var ilqarın. Deməli, belə bir şeylər düzəldir hazır. Pavuduqlar üstündədir. Sonra da belə qabı var, qıçoqlar hazır üstündə bağlıdır. O belə şeylər. İstəsəz sifariş verə bilərsiniz ilqara. O belə şeylər sizin üçün düzəldə bilər bu ilə. Belə. Uzağa məsafə atacaq. Bax, düzgün atmaq üçün bu cürünü atmaq lazım. O tərəfdən də bizim Rafiq gəlir. Əli boş gəlib. Heç nə yoxdur.
Rafiq təxminən o istiqamətdə idi. İndi gəlib. Hələ boş qayıdıb gəlib. Rafiq heç nə olmadı. Vırdı heç nə olmadı. Harda? Ölüblər, Marskoyla atırdın çörəyinə? Marskoyla vırdı, götürmədi. Xırda balıq olub deyə. Yox, bıraxdı, bir də daxdı. Hə, işte. Thank you.